Gələcəyə baxış, diplomatiya, biznes, ticariyyat, investisiya mövzusunda keçirilən bu konferansda əsas diqqət Cənub qaz dəhlizi və enerji məsələlərinə yönəlsə də, ABŞ və Azərbaycan arasında iqtisadiyyatın digər sahələrində əməkdaşlıq da müzakirə olunub. Konferansda İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov, İqtisadi İslahatların təhlili və Kommunikasiya Mərkəzinin rəhbəri Vüsal Qasımlı Amerikalı iş adamlarına ölkəmizin biznes potensialı barədə məlumat veriblər. Vüsal Qasımlı xüsusilə də son illər həyata keçirilən islahatların ölkə iqtisadiyyatını xarici investorlar üçün daha cəlb edici etdiyini bildirib. Azərbaycanın yeni yaranmış rəqəmsal ticarət qovşağı Amerika investorları üçün çox maraqlı görünür. Çünki bu Amerika investorlarına hansısa ortak sərhədlər olmadan belə Azərbaycana investisiya yatırmaq imkanı verir. Və xüsusən də Amerika investorlarının informasiya, kommunikasiya texnologiyaları sahəsində fəaliyyəti imkan verəcək ki, onlar Azərbaycan rəqəmsal ticarət qovşağının imkanlarından istifadə edərək bütün regionda Azərbaycanın bu lider mövqeyini daha da möhkəmləndirsinlər. Bu tədbirdə hər iki ölkənin dövlət qurumları ilə yanaşı işgüzar dairələri, nümayəndələri, iş adamları iştirak edirlər. Hesab edirəm ki, bu belə tədbirlərin əhəmiyyəti çox vacibdir. Çünki bu tədbirdə iştirak edən iş adamları bir-biri ilə əlaqələr qurur, onların əməkdaşlığının coğrafiyası genişlənir və bu da onların gələcək fəaliyyətinin inkişafında çox vacib məqamlardan biridir. Bugün Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında əlaqələr yüksələn xətlə inkişaf edir və burada da ölkə başçısı möhtərəm Cənab İlham Əliyevin siyasi iradəsi deməli çox vacib əhəmiyyət daşıyır.